Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Qarabağ müharibəsi ilə bağlı açıqlamaları Ermənistanda büyük rezonans doğurub. Bir qaz trendə istinadən xəbər verir ki, Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrov bir neçə gün əvvəl Rusiya 24 telekanalına müsahibəsində Ermənistanın uzun illər Azərbaycan torpaqlarını işğal altında saxladığını vurğulayıb. Rusiya əraziləri saxlamaq istəyən Ermənistanın əvvəlki rəhbərliyinin o qədər də yaxşı dərk etmədiyi çoxsaylı variantları təklif etdi. Azərbaycan ona məxsus olan torpaqları qaytardı, Lavrov bildirib. Ermənistan Prezidentinin Milli Təhlükəsizlik üzrə Baş Müşavirinin köməkçisi Vladimir Pagasyan Lavrovun bu bəyanatına kəskin reaksiya verib, sözün əsl mənasında ona sərt cavab verib. Cənab Lavrov, sizə bir şey demək istəyirəm. Lütfən, unutmayın ki, sizdən əvvəl də Kremlində az çox ruslar olanda və çətin dövrümüzdə silah sursat vermədi mi? Onu da deyim ki, biz də işğalçıyıq, biz də o 7 rayonu alınmasına kömək etmişik. Amma əskərlərə yox, silahla. Siz kömək etdiniz. İfadələrdə daha diqqətsizsiniz. Xarici İşlər Nazirliyinin bizə sataşmasına ehtiyac yoxdur, Pagasyan qeyd edib.